həlləmə əmsalı verilib. 500 qram bölünsün litr, sıxlığı verilib 1.25. Digər məhlulun sıxlığı verilib 1250 və sıxlığı 1.5. X duzu nun müxtəlif temperaturlarda hazırlanmış. Toyunmuş məhlullarının molyar qatılıqları üçün hansı münasibət doğrudur? Deməli Ə molyar qatılığı necə müqayisə eləyə bilərik? Molyar qatılığın düsturunu yazaq. C bərabərdir nü bölünsün V düsturu ilə tapırıq. Deməli, biz molları və həcmləri müqayisə eləyə bilərik. İndi əlimizdə duzların molları olmadığına görə biz m bölünsün m vurmaq v düsturundan istifadə eləyəcəyik. Söhbət eyni bir duzdan getdiyinə görə, yəni bunu biz t1, m1, v1, c2 c2 o zaman m2 m yenə də eynidir. v2 burdan biri poza bilərik çünki söhbət eyni bir duzdan getdiyinə görə Mlər məlumdur. 1 litrdə həll olub 500, 1 litrdə həll olub 1250. Yəni burdan hazır düsturumuzu da yazaq ki, C1 bölünsün C2-yəsaq olacaq onda m1 bölmək m2 həcmlərlə isə tərs v2 bölmək v1 və bu zaman c1 bölünsün c2 m1 bəllidir 500 çünki 1 litrdə həll olur 500 m2 də bəllidir 1250 bizə lazımdır V-ləri tapmaq. V-ləri tapmaq üçün də əgər sıxlıqlar bizə verilibsə, o zaman ə, məhlulun həcminə hesablamaq olar. V bərabərdir m bölünsün rho düsturunda. Amma bu zaman diqqətli olun. Burdakı məhlulda yazdığımız m-nə bu m eyni deyil. Bu duzun kütləsidir. Çünki mollyar qatılığıda biz e, duzun mol onun miqdarını yazırıq. Burda isə biz məhlulun kütləsini yazmalıyıq. Bəs məhlulun kütləsini hardan tapaq? Çox rahat. Əgər söhbət bizə KH verilibsə, KH nədir? Qayda yadımıza salırıq. 1 litr suda, yəni təbii ki, suda həll olan maddə üçün ə, bizə verilən məsələlərin şərtində fəldici olaraq su götürülür, ona görə bu cəhətdən narahat olmuruq. 1 litr suda, 1 litr suda sıxlığı vahidə bərabər olduğuna görə 1 kq bu da 1000 qram deməkdir. Deməli, 1 litr suda, yəni 1000 qram suda bu maddədə 1550 olub. O zaman V1-i hesablamaq üçün 1500-ü 1 tam 100%-ə %25 25-ə böləcəm. Bunu tapaq. V1-imiz olsun bu. Sonra V2-imiz isə ə, deməli ə yenə 1000 qram duz, 1000 qram su, 1250 qram su. Deməli min e, olacaq min üstə gəlmir 1250 bölmək 1 tam 0.5. Və biz indi bunları hesablaq. Deməli 1250-nin içində ə 125 hesablasam. Bir dəfə burdan 25 qalacaq. 250-nin içində isə Mhm. Deməli V1-i tapdıq 1200 ml, V2-ni tapdıq 1500 ml. Molyar qatılığın düsturunda həcmlər ə deməli litrlə olduğuna görə bu oldu 1.2 litr, bu da oldu 1.5 litr. Və gətirib ədədlərimizi yazaq yerinə. Deməli V1-imiz 1.2, V2-imiz 1.5. İndi hesablamanı aparaq. Deməli 500-ü vurdum 1.5-ə, 750. 1250-ni vurdum 1.2-yə. Bu da 1500. Demək ki, cavabımız qaldı 2/1. Yəni buradan C2 = 2, C1 = 6. -dır.